Xüsusi sponsorlar: Bizon, Geper Gips məhsulları, Omax Sənaye Qrupu, Təşkilatı dəstək, Qasap Dönər. Gücü oyal. Daim hərəkətdə ol. Bizon, güc məndədir. Mükəmməl təmir sizin də haqqınızdır. Giper Gips məhsulları. Çatlamayan və möhkəm sətlər əldə etmək üçün Giper Astar. Hamar və bəyaz sətlər əldə etmək üçün Giper üzlük. Astarınız möhkəm, üzünüz ağ olsun. Artıq 20 ildən çoxdur ki, Azərbaycanda fəaliyyət göstərən Omax şirkəti avtoyuma, avtoservis avadanlıqları və kompressorların satışı ilə məşğuldur. Türkiyə brendi olan şirkət dünyanın 30-a yaxın ölkəsində 70-dən artıq filialı ilə xidmət göstərir. Şirkətin bütün məhsulları Türkiyə zavodunda xüsusi olaraq hazırlanır. 300-dən çox məhsul seçiminə sahib olan şirkət sizə Türkiyə keyfiyyətini təklif edir. Mənim doğmalarım. Bugün çox həyəcanlıyam. Elə qonaqlarım var, elə qonaqlarım var ki, onları mən neçə vaxtı gözləyirdim. Özdə əli dolu gəliblər, məni laf xəcalət deyiblər. Çox həyəcanlıyam, çox qurban olum, deyən görüm. Ay mama, nə qarı qonaqlar qurban olum. Sən Allah onlara yaxşı qulluq elə. Yaxşı qulluq elə onlara, yeməyindən, içməyindən. Onlar bizim özəl qonağımızdır, hə. Mən də bir dənə verişi çəkeyim, iki dənə büş-büş qonağım var. Onları yola verim gəllər. Yaxşı, yaxşı, yaxşı. Hə, keçək qonaqlarımıza. Şəkildə gördüyünüz şəxs Ənvər Abbasov. Kod adı bir atımlıq Ənvər. İl arasında indi milyonu var, amma gizlədir Ənvər kimi tanınır. Xoşuna gəlməyən adamlara şapalaq vurmaq üçün komedixana yaradıb. Könlü balıq istəyənin deyəndə lap elə deyir. Müxtəlif növ itkilərlə qidalanır. Şəkildə gördüyünüz şəxs Həsrət Həsrətov, kod adı Acı Həsrət, il arasında Amansız Həsrət kimi tanınır. Sənətər rəis ilə gəlsə də uzun müddət rəisin kimliyini gizlədir. Cəmaat Ənvərdən şübhələnir. Yeganə aktyordur ki, pul olmayan proyektlərə də çəkilir. Təki sənət yaşasın. Beləliklə, qarşılayın Ənvər Abbasov və Həsrət Həsrətov. Bəh, mənim canlarım, mənim gözlərim, mənim əzizlərim. Əzizim, əzizim, əzizim. Çox üstüdən fəlakət. Aycan. Cəm demə. Bu kişini tərifləm. Mən tərəfə layiq görəm. Yeri bilən adamsan. Yeri bilirsənsə dəyiş. Ənvərdən qoy mənə yaxın otursun. Gəl görün mənim əzizim. Qətərsən qurban olum. Bu kişidən qutar sonra kes mənə. Keyfin əhvalına yəmək. Sağ ol, sağ ol. Narahatçılığın, qarın ağrın, qurdun, nəyin var əvvəl verən denə bilək. Hə, yox, bizdə qurd zad yox. Rahatçılıqdır, hamısı. Yox, hə, əlbəxş gəlmək istəmirdim də sənin verişinə. Hə. Həsrətə dedim, nə alaq, nə alaq? Dedi, fəlakətin verişinə gedirik. Hə, dedi, gəbərə. Gəbərə. Ölürəm də siz arvadlar üçün. Halaldır, halaldır. Yox, yaxşıdır. Aşı, dedim fəlakətdir də. Məcburdur gələ hədiyəni gələ. Yox, Ənvəri zarabat səhəkindən küçdüyüm. Amma səhəb söz deyil. Yaxşı hədiyə alır, dedi mən qoymaram. Nə hədiyə salmaq? Nə alır? Nə alır? Salat. Salat, durma. Bağırsaq, böyrək, qaraciyər. Yox, elə həsrəti gətirmirsən, bəs eləyir. Həsrət bəs eləyir. Mən
Mən deyim ki, Ənvər, mən sizi çox istəyirəm. Uğurlarınıza da sevindim. Maşallah, reytingləri partlatmısınız. Hamı sizdən danışır. Hamı bizdən danışır. Nə deyirlər görəsən? Hələ görmüşəm. Sizin verilişə oxşar verilişlər açıblar başqa kanallarda. Ay Ənvər, nə məsələdir? Elədir. Güldürdü. Çox güzel hərəkətlərdir. Ay oğullar sizdən qabaq. Vay. Sənin də verilişində oxşarlaşmışdılar. Hansı veriliş? Orada da orada dışmış eləyəndə deyirdin, ayda mənim verilişimin oxşarıdır bu. Sizin verilişi, ben qurban olum, mənim verilişim. Özə ki? Bəyazı deyirəm mən, bəyazı deyirəm. Bəyaz elə. Həmən öldü beyə, qurban olum. Bəlkə ayrı-ayrı çəkək, mən gülməkdə dayanam buraya, qurban olum. Nətər eləyəm. Amma sizin xətriniz mənim üçün əzizdir. Biləm, keçən dəfə Ənvər gedib şikayət eləyib, ay Həsrət ki, məni qoymadı danışmağa, nə bilim, neyib. Hə, montaj edirsən, montaj eləyəni. Hə, yox. Həsrət edin. Hə, demə. Montaj eləyəni. Buyurun, montaj eləyəni, şantaj eləyəni, lişni mən qaq. De qulağıma görüm, keçə bilər. Hə. Ortanı eləmə, sağ mənlikdə ortanı eləmə. Montaj eləyən. Necə var elə də verəcəm. Necə var elə verəcəm, bax. Sənlə keçənə danışdı, kişi kimi belə, birdən sözün üstə durmadı. Bizdə oluğun var, ey, qurban olur. Deməli, o səni zəhər söhbətdirdi o. Yox, bax, bu montajda hər dəfə ürtülür də, başa düşdüm gedir. Ay Ənvər. Ay Ənvər, yox, Ənvər müəllim. Ay Ənvər müəllim Həsrət. Mənim sözümün qabağına zakon şeyini eləmə. Düzün denən, bu həsrəti komedixanaya ona görə götürmüsən ki, sənlə qonşudur, gələndə səni də götürür çəkilişə. Nəyə görə götürürsən, qurban olum. Allah da sizi götürmədə götürürəm, hə. Ya, bir dəqiqə. Amma mən səni götürəm. Ya, bir dəqiqə, özür istəyirəm. Sən indi Çeyrəz Ənvər məni öşfürsən ki. Yox, yox, bilmək istəyirəm, nə qurban? Mənim özümdən danışdım. Sal əlbaşağı, müəllimin yanında sal əlbaşağı. Görürsən, müəllimlər oxuyur söhbət edir. Çeyrəz Ənvər məni öşfürsən. Bizim kollektivdə istedadsız adam yox. Yox, maşallah, yox. Həsrətin istedadı var deyə komedixanada. Sənin istedadın olsaydı fəlakə, sən də orada olardı. Qaşınırsa, qaşınırsa, bu nə qaşınmaqdır, Ənvər? Biz axı dostum. Belə beləcək mənə var. Hət, dur. Uşaqlar bildi ki, sən qonaq gəlirsən Həsrətlə, komedixananın uşaqları bütün şikayətləri maya yazıb. Deyib, ayaq, bu Ənvərdən yığmışıq, onu yıx sürü, dedim, yox, eləyən mərəm qurban olub. Məsəl üçün, çox şikayətlər var, ilkin miskərri var, ha. Xəbər göndərib ki, ona sual ver ki, məni başqa hansı proyektdə aktor kimi görür. Kadra şöbəsində vardır. Yox, yenə istəyirdi, o bilmirsən, doymur, qurban olub. Onda var, axı elə şey, özüm bilmirsən. Rasqodu çox, deyə qurban olub. Bezliyi var. Hə, yox, Həsrət indi baxma da, indi köməkçi kimi, bir katibə kimi yanındadır qurban olaraq. Katibə bax. Katibə bax. Sən o katibəni götürdün də. Rahat. Gələcəksən. Öyrəşib qurban olaraq. Rahat olun. Belə. Aran qatırsan, görürsünüz komedixana necə mehriban kollektiv, bir-birimizdən... Qardaş, bunu elə komedixana uşaqları verir də. Qardaş kimi, dost kimi. Bax, belə-belə elədin, fəlakət. Baba, belə-belə elədin. Bozbaşı dağıq. Bozbaşı da Bozbaşın dağılma səbəbidir fəlakət. Həmən öldü bey qurban olun, bu zarafatları çox gülməlidir, Ənvər. Həddən artıq gülməlidir. Sən qaşınma ha, Ənvəri yanımda görüb, qaşınma, sana deyirəm. Çox qaşınsan, mən səni burada palçıq eləyəcəm. Qarın da belimi qaşıram. Qaşıyaram, problem yoxdur. Hansı tərəfim? Qaşıdır da. Onun beli qaşınanda ölməmişəm mən. Ayso, varım da qaşı oyun var da yanımda, qaşı uydurub yanımda. Mən bu əli nəyə saxlayıram? Bu əli mən qırarəm əcə Ənvər qaçanda. Ənvər, mən sana nəyə söz deyim? Bunda meyillik var. Nə meyillik var? Belə də söz söhbət gəzdirməyə eləməyə. O rəqsi mən aşmadı, qalan bilmirəm. Yox, rəqsdə elə meyillik əməlli var, o heç o başqa söhbətdir. Ay Ənvər Abbasov müəllim, kim var ki ağlındakı təzə sezondan gətirim komedixanaya biraz da dəyişiklik olsun, fərqlilik olsun? Səni gətirəm, mən istəyirəm açığı. Yox, hələ tezdir. Yox, yox, hələ tezdir. Həq istəyirəm. Yox, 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 Ənvər, üz vurma. Səni istəyirəm ki, qoy damat da görsün ki, başa düşdüyün. İstedadlı aktorla istedadsız aktorun fərqi nədir? Öldüm yenə, gülməkdən öldüm. Həsrət çəkilişdən çıxanda sumkasını yoxlayırsan, qurban olum. Hə, marketdə işləmir. Yox, elə deyir ki, nəsə bunu ələ əyirir də, nəsə götürür çəkilişdən, rekvizitdən zaddan oğurur. Elə işləmişəm. Mən oğuruyam. Ə, bir də görəm burası. Ənvər, gözlə bir dəqiqə, bir də görəm burası. Gördüm. Mənim bir sponsorum var, bax bu Omax-ı görsən də. Bax, burdan köpüklü gəlir, dur, qabağa dur, qorxma.
əməlli pişirirsən gedir. Baba belə təmiz yuyursan başdan aşağı. Başa düşdün? Ha. Ay sol, yuxarıdan aşağı, ay sol, qurban olayım. Danışacağım, istiyorsan, sana skript eləyəcəm, ucuzun bir dənəsini alaq, yaxşı, o maks. Yedin kadar, bizdə də, ancaq bizdə gəlir. Rahat maşın yuyursan da, bağlı, xalça da yuya bilərəm. Xalça da yuya bilərəm. Sezonu gəlirəm. Xalça da, bütün nə lazımdır bundan yumaq olur. Əylib xalça yumaqdan beynim var. Hə, yox, qurban, sən də bir anlasan da, ona göre düzgəlmək. Sənə bir söz deyim, Ənvər başqa, sənin yerin başqadır, ha məndə. Səni mən çox istəyirəm, ha. Mən sənə bir söz deyim, bu qanitxanada səni baxıllığa çox çəkirlər. Sən tutmursan, safsan, sən saf. Abbasov və Həsrət Həsrətov müəllim. Böyük marketlərdə kulokun 5 qəpiyi olmağından sonra həyatınızda hansı dəyişikliklər oldu? Canım çox yaxınlarda dedi ki, verim kulok dedim, yox var da. Böründə var idi, ondan götürdüm. Yığımcıl adamsan da, yığdın o pul. İyidi idi, bildiyin o xırdalı, o 5 qəpiyi ona görə getmədim. Həyatında dəyişiklik oldu sənin? 5 qəpiyi yox, sonra fikirləşdim ki, yox. Əslində kulokların qiymətə minməkdən qəpi pul almağı onun çox istifadə olmasının qarşısını alır. Çox olanda çox olur. Yəni zibilləri biraz dolan kimi atır. İndi gözünü zibil. Versin, sonra torlayalım. Ya, ben de Roma, dedi ki, meyve alındı, meyvenin öz kloku olarak onu hesaba vurmur. Ha, onu götürüyor, dedi ki, bunun kloku koyup, dedim, vardı. Sen polun var, sen meyve alırsan. Ben de 5 kapit. Biz meyveleri toydan toya yiyelim. 5 kapit, 5 kapit. Diye diye kurutmuşsun, ben de doldurum. Sen kurban, narahat eləmirəm, her şey yaxşıdır. Narahat yerine değil, narahat edin. Sen bizi narahat eləmirsən, burada çağırma. Sen güzel insansan, seni ben çok istiyorum, başına koyum seni. Öpürəm seni, kurban olarak. Ənvər Abbasov müəllim. Ha, qardaşa da sual verdi. Nə düşünmüsən mənim? Yox, bu sana göre gəlib. Bu heç verişdə qonaq deyil. Necə qonaq? Mən yumru duyuyam bu da böyrümdəki qaşı. Yox, sən yumru duyursan, bu da yumru dinin içindən o zibillər çıxır, atırlar qırağın qara. Qaşınmıyım, 200-ə deyirəm, qaşınmıyım. Amma yox, şirinli yeri düz yeri. Sual sənə verilməlidir. Sən ona yedin, mən sual verilməlidir. Görsən, yerin bilən adamdır. Buna düşmən lazım deyil, öz-özünün düşməni. Hədiyələr dolu verilişə gəlmişsən, Ənvərim. Hədiyə görə gəlmişəm də. Hə, bilirəm, bilirəm, xəbərim var. Özdə tikirsən orada-burada, sağlığa qismət dəymə lazımdır. Kipper verəcəm hədiyə. Hər əzə 1 ton gipper hədiyə eləyəcəm. 2 ton hər əzə 1 ton. Harada lazım olsa deyin göndərəcəm. Narahat olmayın. Yaxşı? Hər əsinə 1 ton gipper Fortes qrupdan hədiyə. Öpürəm sizi, öpürəm. Əmər, bax açıq sənə deyirəm. Yaxşı rollarım var. Hamısına baxıram oynadığın. Amma mənə elə gəldi ki, sən komediyaxanada maşın alverçi rolunu daha yaxşı oynayırsan da. Bu nə ilə bağlıdır? Hə? Nə ilə bağlı? Özüm ölüm demirəm, dərsən ki, yalan deyirəm. Sən öl, sər-sər evdən çıxanda 40 min verdilər verməyəm. Uğur, sən deyilə bir təbiyanlıq, elə bir özünsən. Obrazda oynayırıq da. Roldur, baxıram, incəliyirəm, oynayıram ilə. İndi bir dənə maşın olsa, zəng eləsən, onun qiymətini sala bilərsən. Maşın almaq istəyirəm. Hə, maşın almaq istəyirəm, biraz qiymətini salmaq lazımdır. Hə, yaxşı. Yəni, indi mən bir dənə maşın tapım saytdan, deyən görürüm. Sən allıq da düzdür. Hə, də, hə, mən allıq. Onda qırmızı maşın alacaq. Qırmızı yox, həsrət almırıq, deyirəm, mən allıq, qurban olum, yenə qarışdırdım. Burada Prius var bir dənə, buna bax, 14400 manat. Görün bunun nə qədər qiymətini sala bilərsən aşağı. Ala, qoy yerim. 14400 qoyubsa, 400-100 falan. Yox da, indi sən əmrə, özü təqdim. Ala, mən əmrədir filan kəs, sonradan edin, başdan yedin. Ha, mənim başımı oynatsın. Amma bu, real zəng yedirdi. Alo, salam mələşin. Aleyküm, əsələm. Nətəş, qardaş. Sağ olun, buyurun, kim idi? Qardaş, Ənvərdir sizi narahat edən komediyaxanadan. Kimdir? Ənvər, Ənvər. Ənvər? Hə, komediyaxanadan. Aktyor. Komediyaxanadan. Kimdir qardaş, özür istəyirəm. Maşına görə nə qoymuşsunuz? Prius-a görə. Saytda Prius qoymuşsunuz. Bəli. Qara Prius. Bəli, bəli. Ənvərdir sizi narahat edən aktyor Ənvər, komediyaxanadan. Ha, qardaşım. Tanımadım. Bilmədim. Həmçinin həvəsim öldü. Maşın aşağı neçəyə bilir? Həvəsim öldü, Allahım. Tanımır da, insandır, qurban olar. Valla, dedim onu, dedim onu. Həvəsim öldü, tanımadın deyin. Təmiz həvəsim öldü, maşın söhbətini öldü. Qardaş, maşın üçün zəyvurmuşsan, yoxsa nə üçün zəyvurmuşsan? Hə, maşın üçün. Bir neçəyə bilirsən aşağı? Hə, buyur eşitim. Bilirəm, danışım, görür neçəyə bilirsən. Tanışdır, verdim ki, elde eləyəsən. Qardaş, onun nədir, son qiyməti nə deyirsiniz ona? Orada yazmışsan 14400. 14400'da 4'ü çıxmaq olar qardaş. Maşın qosun, maşın da yoxdur. Yəni taksi zaddı olmuyor. Ha, taksi olmuyor. Taksi olmuyor. Sən Ənvər də tanımadım səni. Yaxşı qardaş, nə olsa zəng edin. Ay qardaş, salam mələşim. Üzr istəyirəm, narahat edin səni. Biz, sən baxmırsan da komediyaxanaya yəqin ki. Komediyaxana nədir qardaş, başa sönmürəm, nə demək? Xəzərdən veriş gedir, komediyaxana. Ha, yox qardaş. Alo, salam əleyküm qardaş. Salam əleyküm. Qardaş, fəlakətdir danışan, fəlakət. Nətərsən qurban olum. Sağ ol, sağ ol qardaş. Tanıdığın qurban olum.
Fəlakət, fəlakət. Fəlakəti tanımayan var, tanıdın. İncindim, qırıldım. Sənə qurban olaram. Sən zövqlü adamsan, bilmədim kimsən, amma zövqlü adamsan, qurban olaram. Öpürəm səni, öpürəm. Sən Allah, Akif sən idin danışa, yoxsa kimdir danışa? Akif diyorlu fəlakət, ağız ayrı. Yəni, hər bildiyim fəlakət. Fəlakət də, inanmır, mənəm, qurban ol. Sağ ol, sağ ol, sağ ol, qurban olaram, sağ ol. İç, biz onu içmək lazımdır, iç, iç. Ala birini də sən iç, tərrədim, qurban olaram, ala iç. Bax, araşdırdım, sizin birinci sezonunuzda sizdən 3 nəfər çıxdı, 2 nəfər gəldi. Sonra ikinci sezondan sizdən 1 nəfər getdi, 3 nəfər gəldi. Üçüncü sezon sizdən 3 nəfər çıxdı, 2 nəfər gəldi. İndi sualım belədir ki, bunun üstündən 5% vergini çıxsan, sosialı çıxsan, 13 manatda bu tibbi sığortanı çıxsan, nağdlaşmada səndən olsa, bu Cavidanın komediyaxanada nə işi var? Diduruq, yeduruq, mikri bilə oxur. Harada sən mən razıyam. Cavidan, sədim o dövr. Məsələn. Biz danışaraq. Yox, yox, düz danışaraq. Elə suallar var ki, mən orada əmvəl, səndən düz görürüm. Hər ən öz rolu var. Cavidan öz oynadığı rol. Uşaq rollarını çox yaxşı oynayır. Mən uşaq rolun peçətini vermişəm. Bir nəmə bax. Sən istedadlı aktyorsan. Aktyorluqdan başqa bilirəm ki, sən stol üstü oyunlara da çox marağın var da. Yaxşı oynayırsan onları, hə? Rəqs deyirsən stol üstündə. Ay stol, hə, onu deyirəm. Mən əsvət demişəm de, reyting düşən kimi sənə göz vuracam, düş göbək rəqs oyna, qurban olum, yaxşı? Göbək rəqsiz üçün bir sənəndə, o trend o. Yox, maşallah, səndə özdə təbii alınır, çox təbii alınır. Nə ilə bağlı olduğunu da araşdırdım, bildim nə ilə bağlı. Özün bilərsən. Kim nə edir, özünü eləyir, qurban olur. Mənim nəyimə lazımdır? Bədən mənim deyib, mən açıq satam. O bədən onun da o açıq satır. Mənim nəyimə lazımdır? Gecələr harda olur, səhərə kimi yatmır. Özü bilər, bu göbək rəqsi var ha. Əvvəldən var səndə, yoxsa sırf sonradan dedin ki, mən bunu yaxşı oynayıram. Ya nə ilə bağlıdır, qardaş, denən biləklər. O göbək rəqsidir, nə o rəqsdir. Mən başqa rəqslərdə göbək işləmir. Ha, ciddi sual verirəm. Burada hər şeyi gülməklə yola vermə. Bura ciddi verilişdir. Səndə bu rəqsə, bu göbəyə, bu qarın oynatmağa, bu meylliliyə nə vaxtdan həvəs yaranıb? Buyur, tax. Mən elə bir ki, rəqsdən işləməyə başlayanlar. Onlara qurban olum. Elə bir ki, xidmətin bir növü də o idi. Kef olmayanda, eləyəndə başa düşdüm. Olunca rəqs edirəm. Ona görə əlavə konvertim var idi, yəqin. Konvert yox, onda nağd yerində. Yerində belə. Yerində bax belə. Qulaq asma. Sən bilərsən, bir telefonu maşında harda gizlətdin? Sən məsləhətdir. Ən gözəl, ən gözəl. Zapaska təkərin yanında da. Ha, alta gizlətsənə. Bir deyək, bir nəsə telefonda kalkulyatora şəkilləri qoyursan o kodlarına. Ha, kalkulyatora əmrə açdıq, dedi, hamısın komediyaxanada kalkulyatora vardı. Belə ekrana baxsan, elə bilsən kalkulyatora. Hə, kodu yığılsan, nəsə var? Kodu yığılsan, deyirsən, görsən ki, orada yazışmalar qırğın. Bir yaşayış qırğın. Sən kim sual verdi, kim danışdırdı, öz başına nə danışsan sən, hə? O lev işlər var ha. Lev işlərə girmək. O lev işin axırı yoxdur. Bir şey ki lev idi. Bax lev işıq da cinayətdir. Ay, amma sən hamısını eləyirsən axı, ay əsas. Ona görə deyirəm. Mən baş qoşmuram, mən nə edirsən? Yox, nə etsən, sən özü belə adam saymırsan, qurban olum. Sən deyirsən axı onları. Ha, mən çinmişəm. Sən məndən soruşsan deyirəm ora girmə. Həsən, düzün denən bax sən mi denən? Elə dostum var ki, sənə zəng eləyir, deyir ki, mən başqa yerə gedirəm. Sənə zəng eləsələr deyən biz yerdəyik, çəkilişdəyik. Başqa nədir? Qoy danışım da sən. Danış. Bir gün telefon çıxdı cibimdən, o lev telefonu. Çaşıb evə gətirmişəm. Mən evdə tapdılar bu telefonu. Dedilər bu kimin telefonu? Həmin vaxtı o solda sada şuluq edən kişilər var. Olan bir dənə avtomatik cavabı var da. Dostumun telefonudur. Gecə vaxtı yuxudan oyatdırın ən sadiq dostun olur. Götürüb ona yığmışam, "Cay, sənin telefon məndə qalıb." Evdəki də işləyir, yanında o şüşdür. Bu da belə telefon, nə telefon? Dedim, "Ha, sənin telefonunda. Saçın mənim cibimdə qalıb." Deyir, "Ha." Bu məni yola verdisə, məni xilas elədi. Amma öz evinə bir qırğın saldı. O adı boy verəcək. Onda bir qırğın başa çıxdı. Bu nə telefonu bizim xəbərimiz yox. Belə baxıram, istedadlı adamsın. İstəyirsən bir dənə səhnə, bilirsiniz nətər səhnə istəyirəm. Elə bir ki, Ənvər sən atasan, evə gəlirsən həsrət doğulundur. Görürsən siqaret çəkir. Bir dənə ona şapalaq vurursan. Dur onu oyuna görüm qurban olsun. Şapalaqlara reyting verir axı. Eşitmişəm şapalaq vuran ki, bir reyting. Dur bir dənə ona oyun. Sənə bir söz deyim, komediyada məndən çox döyülən aktyor yox. Ya öyrəşmisən də, uşaq xoşuma gəldi bilmə. Sən belə bir şey deyətə. Mən evə gedim, bu mənim oğlum olsun. Hə. Sən mənim həyat yoldaşım. Həyat yoldaşı. Hə, mən bunu döyüm, qovarım, getsin evə, sonra sən qal, mən qal. Hə, nə eləmək istəyirsən? Axıra kimi dedin. Yox. Söz gəlib axıra kimi dedin, hə. Nə bişirmisən yeməyə? Yox. Məni döy, məni döy. Deyək ki, düş həyətə mən deyənə gələrdim. Hə. Biz on verim hədiyə. Sizi görürəm, ürəyim açılmır, heç olmasa biz onlara baxım, ürəyim açılsın. Sən qurban olaram, gəl.
Gəl elə düz gəlirsən, gəl qurban olum. Hə belə, ver onlara da ver. Ay Əmbət, necə Levi telefonun yeri var bu saat, hə? Qurban olum, necə Levi? Mən səhəb sözləyəm, bu qızlar zəhər vecə içəri yiyir. Hə, ağza gələ, yenə danışır sənə. Gəl ağza gələ, danışır. Burada bir tane değerli varsa, bir dakika, o da bizondur. Ay sol, düz deyirsən. Özün-özün haqqında mükemmel fikirdəsən. Çok hoşuma gəlir. Danışırsan sən məni, odlandırırsan. Mən gəlim sənin yanına. Ayaq yolu o tərəfdədir. Ha, ha, şimdi sən belə danışırsan, sən bir dənə şeyə başa düşürsün. Fəlakəti fəlakət edən bu kişi olub. Bu şirinliklər getmir. Yox, mən sənə olanı deyirəm. Sən o əmdərdən qabaq mənim yanıma gəldin. Mən ki səni tanıdım deyə dedim, qardaş, mən ətrafımda meyilli adam istəmirəm. Getdin Ənvərin yanında, yer otur yerində. Yəni bu bir sən nəyə bənziyir? O Buratino Ancuadan kişi var, nə o papakal nədir? Onun dəxli yoxdur, get otur orada, ağza gələn danış. Taxtadan Buratino yorun, sonra onun üzünə qayıt. Sən ötəni çıxardacam ha bayra, otur yerində buyur. Ay Ənvər, çobanın tütəyi də çaldığı mahnı var ha. Onu çoban iti zakaz eləyir, yoxsa qoyunlar zakaz eləyir? Mən bu zarfıda sabah görəcəm. Bir dənə dərman ver, ataq sonra. Sonra güləyə, başımız ağrıyar ha bu zarfı. Gülməli söz demirəm. A, qırğın zarafa. Ay, gülməli söz demirəm. Bu zarafatı sən niyə burada işlətdin? Gülməli söz demirəm, ciddi sual verirəm sənə. Bu zarafatı göndərə festivallara, bunu işte, kitab yazaq ha bu zarafatda. Ay, qardaş, bunları yığ, bir dənə kim olsa, gel sənə. Çobanın tütəyi də çaldığı mahnını qoyun zakaz eləyir, yoxsa çoban iti, cavab ver. Ya o, ya bu. Burada gülməli nə var ki? Hə, buyur görün. Məncə çobanın öz keyfinə tükürür. Səndən kim soruşdu? Mən bundan soruşam, sakit dur. Sözü də, sözü də, o söhbətə kuşdur. Biz söhbət, mən, biz bir bədəndə iki canıq. İkimizdən bir ürək var. Ənvər, eşitmişəm, sən də o vaxtı mahınıza doxmaq istəmişsən, aktyorluqdan qabaq. İstəmişəm, yox, mahnı oxumuşam. Ben. Zabit Nəbizadənin də tələbəsi olmuşsan, düzdür? Bəli. Oxumaqla məşğul olmuşsan, Zabit Nəbizadə sənə dərs deyir. Bəli. Bir dəfə oxumuşsan, iki dəfə oxumuşsan, üç dəfə oxumuşsan, nervlənib səni söyüb, gedib orada burada demişsən ki, Zabitin söyüşü keçmir. Yox, demişsən, deməmişsən. Sən oxuyansan, sən müğənnisən, sənin səsin var. Ağdamlıda həmişə səs var. Ağdamlıda həmişə səs var. Salam Ağdamlı qaqam, salam Ağdamlı qaqam. Buyur da göstər görüm səsi. Buyur, bu tamaşaçı bu da sən, buyur. Xatirət dəftərin durur qarşımda. Dolaşır bir ölməz sevda başımda. Gözəl Qarabağda, cavan yaşımda bir gözəl sevdiyim yadıma düşdü. Ey təbibim! Dur, bu birazdan bir. Mən sənə bir söz deyim. Ola bilsin zabitin söyüşü keçmir, amma mənim söyüşüm keçir. Ha, bax, əvvəlcədən deyim biləsən. Yəni, bu oxumaq lazım deyil. Bu oxumağı yığışdır. Ağza gələni oxuyursan. Mən sənə bir söz deyim, mən də getmişəm. Ha. Mən Allah rəhmət etsin ustadıma, Məhəmməd Bağır Bağızlıdan tələbəsi olmuşam. Biləcərdə dərs deyirdi musiqi məktəbində. Gəldim ki, mən də oxuyayım. Dedi ki... Ha, buyur, buyur, oxu, baxım ayı oğul sənə. Qabaq, bizliyim yox idi da. Elə mahnı seçdim ki, adama deyə lazım ki, öz tutumunda oxu da. Zirdən başladım ki, fəlakət. Deyilər hər kəsin öz sevgisi... Bunu getdim, gələnmədim. Qaldım belə, elə oxuyordum, ustad rəhmət etdi, qayqadır ki... Aybala, aybala, bir dəqiq deyən. Bir dəqiq, indi oxu. Həsrət, sən doğrudan gözəl aktyorsan, yaxşı aktyorsan. Hamı səni sevir, hamı sana baxır, hamı harada görür, sənə öz sevgisini bildirir. Görmürsən, yalan danışam, sözümü saxla da, qurban olun, görmürsən, hara gedirəm. Bunu yalandan deyirəm ki, gənc. Gəncdir. Fəlakət neçəncisən? Hə, mən səndən çox deyirəm. 20 dənəndir. Hə, fəlakətin 20 dənəndir. Fəlakəti YouTube-dan yüklüzlərdi o vaxt, ona görə ilk oyunu. Neçəncidə yüklüzlər? Hə, şutkan var, deyim mən də deyim də. Şutka deyim də. Hə, yaxşı, 85. Hə, uşaq deyim də. Hə, 85-in 16 oldu məndə, ağ rəydə. Mən dözəmirəm, ev verəcəyəm, qurban olmaq. Aparamıram verəcəyəm, mən nətər edəcəyəm. Sən hələ verəcəyəm. Ev yox, yaxşıdır. Bunu düz deyir, mən də duzsuz yəni. Duzsuz yəni. Mən sənə bir söz deyim, öz aramızda qalsın. Amma bir dənəcə sən olsa ağzı pütöy adamsan. İlkinə səni bir ara yayda, bulvarda şey yığıldı, qap. Zibillər zədirdi. Zibillər yığıldı. Atırdı onu bir dəfə, əməl sən çəkmişdin, şair kin. Əməl su içdi, qoydu. İlkin sənə gəndə... Su içdi, qoyma. Orada zibiri gördüm, ki, sənin yerini bunu mən götürəcəm. Onu da bir neçə beşəsən seçmişdi. O çox gözəl işdir əslində. İlkin, yəni gözəl bir təbiqatla məşğul. Həmin vaxtlarda bilməm nə məsələdir. Bizim o misgərli İlkin, qılman da, işsiz vaxtlar idi də, bəs bəlkə sıxıntı deyildi. Nəsə belə baxdı, baxdı, baxdı. Həmən biz burada işsiz qalmışıq, bu da bulvarda butulka yedir.
narahat olma, bunu efirə vermərəm. Elə aramızda danışıq keyfinliyi də. Yəni belə şikayətləri mənə deyirlər. Hə, deyirlər, sən də çatdırırsan da. Mən də ha, yerində. O gecikə bilməz. O gecikə bilməz. Əmdar, o Max-dır deməli bizim avto yuyucularımız var. Oradan sizə hədiyyə vermək istəyirəm. Bax görürsən aparatımız da var. Bağa qoyursan, qoyursan orada komedi xanada verişə çıxmamışdan qabaq yumaq da olur. Yuyursunuz özünüz. Hə, yox, yox, bizdə ehtiyac olmur. Sizdə indi uşaqlar çox. Mən sənə deyim yusan. İçimib gəlir. Ay, çox sağ ol. Halal xoşun qurban olaram. Halal xoşun. Əmdar, bax neçə ildir bu səhnədəsən? Həm aktyorsan, həm ssenaristsən, həm bütün hər şeyə rüquq eləyirsən. Sən nə məcbur elədi ki, həsrətə lasina geyindirib çıxartdın cəmaətin içinə bir yadır elədi? Rol da oynayırsın. Balet, mədəniyyət. Sən baletdə başı çıxan adamsan da, belə çıxır da ona görə, hə? Baxmışıq. Baxmışıq, yəni başında çıxır. Sən ona da lasin deyirsən, o lasin deyil, biz orada qu quşunu, o qu quşudur. Nədir? Qu quşudur? Qu quşu, sən quşu necə təsəvvür edəsən? Quş kostyumda gələsi döyür ki, qaqaq necə zəmanı verir. Geyim ona uyğun olmaz. Ki, çünki hərəkət ayaqda olur, diqqət ayaqda olsun, başa düşdün? Harada, ayaqda harada? Ağırlığı hara verirsən əsas? Ağırlığı əsas, bax, gəl bura yanıma gəl. Aha, aha. Tut əlindən. Burdan? Ay, sən tut. Ayağı belə qoy sən də. O sənin. Yox, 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 sonra meyilli olaram. Sən bu saat sən. Ay, so, bax belə şeylər yaxşıdır səndə. Yaxşı alınır qurban olaram. Görürsən? Alınmadı, gəl. Göstərəm olsa. Rəis yoxsa Əmbər? Tez. Əmbər özü rəis. Yox, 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 birindən. Rəis yoxsa Əmbər, tez. Rəis. 6 qoşa yoxsa 5 qoşa, tez. Dədən 5 qoşa, ona söz. 5 qoşa. Sındım ya. Gördüm ben buradan alalım. Pisliyim tamam. Ya. Tez, tez, tez. Ben sana pisliyim de. Motal pendiri yoksa sushi, tez. Motal pendiri. Şu. Verişin 3 dəqiqəsi də belə getdiyi yola verdi. Ayanlar. Elə olub ki, səhnədən düşmüsən, amma obrazdan çıxmaq yadından çıxır. Ay, ay, ay. Mən səhnədən düşmüsə obrazdan da çıxıram. Əsə, səndə olur, qurban olma elə şeylə. Əslində, obrazın təsiri altında qala bilirsən. Məsələn, o qədər xoş olur. Məsələn, balet oynayanda adamın təsiri altında, göbək rəqsində oturur. Adam çıxanmır təsirdən. Çıxanmır nədir? Mən elə olub ki, məsələn, paltar yadından çıxarmışam, qu quşuyla gedmişəm evə. Hətə sənin üçün adi bir şeydir, qurban. Suallar ver, səndən xoşum gəlir. Bizi baltalamayın. Bax, biz danışdırır, bizə sual verməyin. Bir gün heç yana çıxmaq, komedixananı, pandemiya vaxtıdır. O vaxtı komedixananı çəkirdik tamaşaçısız da. Çəkilişimiz uzandı. Səhər 5 idi, hətta 6 yarısı. Nəsə elə oldu ki, 5-in yarısı kimi fəlaqət çəkdik verilişi. O qədər yorulmuşdum ki, üzüm qrimli, zatlı. Heç nə təmizləməmişəm də, necə obraz olmuşam. Saçım ağappa, elə də evə getmişəm. Mən dedəm hər şeydən çox belə, belə deyə də, rus deyirəm, protiv deyə şeylər. Yəni indiyə kimi də mənə o şeydən dəstək verməyib də. Onun bir sözü var ki, hə, dövlət şey. Sən yapış dövlət şimdi. Nah çıxdın nəqiyyətdə. Ay oğul, o nəqiyyət yaxşı iş idi. Nəsə elə gəlirəm səhər. Bir dənə xəstə var, mən gəlməyəncə yatmır. Səhər maşından düşmüşəm, mən də xəbərim yox, yuxusuzam. Saçım ağappa, bütün sifətim. Gözümdə belə qapqara şeylər, ləkələr var. Çünkən gördüm balkondan baxır. Belə baxır, baxır, baxır. Mən keçəndə belə sabah xeyir ata, belə salamlaşdım mən belə. Ey vətəndaş, hardan gəlsən? Ha, deyirəm ki, mən çəkişdən gəlirəm də. Belə baxdı, baxdı belədir. Hay, hay. Hay belə pəncərəyə baxdı. Hay mənim əziyyətimə. Hay. Hay mənim əziyyətimə. Hay. Hay. Hay oğuldan bax. Hər şey vardı o hayfda. Komedixanada sənin torbanı tikəcək potensialda kim var? Valla, torbamı tikənlərin mən torbasını tikmişəm. Wow! Kim, kim olub? Qurban olma, həsən. At deyiləm, qurban olma, at deyiləm. Həsrətin torbası deşikdir, narahat olma. Hə, burada TikTok-a işləmə, ayan ver. Özün də TikTok-a girməyə, ancaq TikTok-a sözlər deyirsən. Bizdə orada elə bir komandamız var ki, torba tikməyə ehtiyac yoxdur. Bizdə orada fərasət var, şans verilir, meydan var, sözü deyirəm. Sözü deyə bilmirsənsə, onun torbanla mobilə əlaqəsi yoxdur. Belə bir hadisə olub ki, onu səhnələşdirmisiniz. O Levi telefondan başqa. Yo, Levi telefonu. Əslində biz onu oynayırıq o Levini. Yəni biz özümüzə Levi yoxdur. Biz hələ indiyə kimi təmiz, pak. Pak, bilirəm. Zarafat eləyim bir dənə. Hamamın yanında qalırsan. Bir dəfə güllə mənə. Kənan İməmin tələbəsisən. Yox, Kənan İməmin baxıb şükür eləyən adamlardan biriyəm, qurban olaraq. Olmayıb belə bir şey ki, hadisə başınıza gəlsin, həyatda onu səhnələşdir. Dostlarımızın başına gələnləri eləmişik. Həsrətdə də daha çox da idi. Bizə nəzarata nəzarat vardı. Hə, bu məsələn həyatdan götürdü. Bəli, o bizim mən işlədiyim dövrdən sözüdür. Hə, o adam zəng elədi ki, mənim sözümü deyirsən sən. Ya zəng eləmədi, amma belə mesaj göndərib ki, bir daha mənim adımı çək, mən qardaş. Hə, nə edirsən elə, qurban olaraq. O əslində olmuş şeydir də. Biz idarəyə yoxlama gəlib. Məsələn, qoyublar şey, baxır başa. Hamının işi var, burada bir nəfər var, mən işi yox. Şüştür. Bu da ki, kimisə qohumidir də, gəlib idarədə fırlanır. Hamı işi var da, məsələn, kompüter şöbəsi işləyir, mühasibatı işləyir. Hamı işi bu ortada gəlir. Məsələn, bir şey qarşı, sənin işin adı nədir? Ay qarşı, mənə bir nazarata nazarat olur. Bu nə işə barı bizə? Mən elə bir ki, nazarata nazarat. Nə deyir?
Tam tutamadım ben de. Hay həsrət, gedək bir dənə də rublikan var, git ver. Onu eləyə bilsən, bir ton da əlavə verəcəm sana. Ver nə, o rublikanı verin. Ver, rublikanı ver. Ha. Orada görsən onu malalamaq lazımdır. Malalasan qaqan sana bir tonda əlavə verəcəm. Mən sənə bir söz deyim. Mənim təbiətim elədir ki, mən malalamağı xoşlayıram. Yo, tutdum, verişdə tutdum. Hə, yəni, tutmuşam. Çox söz söhbət olmaz. Malala geçsin. Malala geçsin, qurban ol. Malala geçsin. Əla, süper. Bax, sana söz verdim, sözümün üstündə dururam. Hə. Bir ton orada, bir ton da burada. Nə qədər elədi? 2 ton. 2 ton. Öpürəm səni. Fortes Group, Fortes Group, öpürəm. Təşəkkürlər. Sağ ol. Bana götürə bilirəm mən. Ədiyəndəni verir, qutarsın sonra. Ənvər Abbasov müəllim, sən yaxşı bilərsən, bu ilki qaranquşlar hansı ölkəyə uçacaqlar? Qaranquş həmişə harusu da orada uçurlar. Yox, hətlə, fərqli də dəyişirlər də qurban olma, hər dəfə bir ölkəyə uçurlar. Bu ilkindən xəbərin yoxdur. Qaranquşla mənim nə əlaqəm var? Yox, deyirəm, sən kitab oxuyan adamsan, dünya görmüş adamsan da, bəlkə bilərsən də, ona görə sual verirəm. İsti ölkələr uçurlar da, isti ölkələr. İsti ölkələr, ay, gördüm cavab ver, burada nə var ki, qurban olma, bu onu bilir də, hə? Deyən görüm bir dəqiqə. Alo, salam, salam. Hə, hə, buradadır. Zakaz, zakaz. Hə, həsrət, həsrət, hə, hə. Yəni, soruşum, sən bir ayağın yerdə, bir ayağın tormuzda, yoxuşlu yolda 07 itələyə bilərsən pulunu. Pul varsa, mən hər şey... Hə, deyir, problemi yoxdur. Nömrəsini atacam, şey eləyərsən, hə, hər şey öpürəm. Bir ayağını harada dedi? Sən doğrudan, ay, həsrət, ən zəif yerin arad pul. Pula belə meyillisən, bağlısan. Bəlkü meyilli. Mən pulu qazanmağa xoşlayıram, pulu xoşlamıram. Hə. Ver, pulu qazanmağa xoşlayıram. Mantaj. Bax, deyirsən məntiqli sual vermə, Ənvər. Mən məcburam sana məntiqli suallar verim, qurban ol. Sən də bir insansan, sən də bir vətəndaşsan. Aktyorluqdan başqa sən də müşahidə eləyirsən də. Gəzirsən də, eşitmişəm, ssenari yazanda bulvarda gəzirsən, otluqda gəzirsən. Maşında daha çox. Bulvarda gəzəndə görmüsən də. Yaşıllığa zada bir də görsən, vururlar belə üstündə it şəkli yazırlar ki, itlərə giriş qadağandır da. İtlərə qarşı haqsızlıq deyil o, qurban ol. O şəkirdim ya. Yox, ey qurban, nə var ya, sual da verirəm. Ha, sənin sualların hamısı quşdan, itdən, pişikdən. Yox, mən nəqəm, sən sənətdən sual verir, mən niyə? Ağzım açdın sən, qurban ol. Sən sual verirəm, cavab verir də. Öldürür beni məni. Sən ki, belə itlərin qeydinə qalsın, mən bütün itlərin adına sənə təşəkkür edirəm. Öpürəm sizi, gözəl insanlarsınız. Yenə gəlin, problem yoxdur. Nə vaxt palçıq olmaq istədiniz, gəlin mənim verişimə, sizə qurban olaraq. Bugünkü verişi də, bax, belə başa çatdırdıq. Dedik, güldük, əyləndik. Atalar deyir ki, könlü balıq istəyənin cibində gələk 100 manat olar. Balığın da qiymətini qaldırıblar, qurban olun. Gecəsi xeyirə qalsın.